Gezeler, beyaz gezeler, danıştı üreyden dünyalar geden. Beyaz gezeler, beyaz gezeler, danıştı üreyden dünyalar geden. Diri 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 diri. Alo, bəli, bəli, nə tərsiz? Uzman Qılman hocadır sizlə danışaq. Bəli, buyurun. Nə olub? Buyur, yanını ölsün. Ölmək istəsən, ölənmirsən. Buyur. Bir dəyə səndən söz soruşum. Sən evlisən yoxsa subay? Buyur, subaysan. Ala, ölmək istəsən, sən surosunu öylən. Ala, bir dəyə öylən. Bir dənə dırdır eləyən arvad al, üç günə öldürsün də səhə. Öylənməyə zəyim olsun. Öpürəm, Allah səhə rəhmət eləsin. Ala, öylənməyib, subay dedir, ölmək istəyirəm. Belə ölmək olur. Ah, nə yarım qarışdırdım, yəni, oxuyurum. Beyaz gecələr... Qılman! Burada sən, Qılman. Vay, nə qəşək otağım var, ə? Ala, mən nətər olmadı, şovşi, nətərdi. Hala, ay Qılman. Bəlkə buradadır. Nə axtarsan? Ala, nə axtarsan, mənim otağım nətərdi. Nətərdi, şovşi. Deyəlim, ona nətərdi. Mən nə qayda, sən nə qayda? Şovşi, uzaq yol gəlmişsən. Çaydan yatdan içirəm eləyim səhə. Çay içmək vaxtıdır, qanımın qara vaxtı sən də. Sən niyə qaralmışsan? Ala, məndən danışmayın, mən bədbəxt qaramam da, nə bilirsən də. Ala, mənim bir də işçim var, mağmının biridir. Ma demişəm ki, işıqların pulunu çatdıra bilmirəm də, klinika böyüdür, işıq pulu çox gəlir. Görsün, boş işıq gəlir, əlvat söndür, ayı yetimsə. Ma demişəm, götürüb, opşidan rubinliki dartıb söndürür. Mən bu şeydə xəstələrim var deyib, reanimasiyada. Hamısı tələf olur. Nə olur? Tələf olur, qırılıblar hamısı, soğuqdan. Bəlkə Şəmi də olanın arasındadır. Bəlkə də, Şəmi oradan arayır. İlaq olsun, Şəmi toyda, konsertdə böyük adam bu Şəmi. Şəmi yoxdur, həyatda. Bəlkə olanın arasındadır, gedək baxaq. Bu bizim Şəmi yoxdur. Bizim Şəmi yox. Buyur, ay Şəmi, ay Şəmi. Dinlə, məzə yoxdur. Dinmə, məca yoxdur Şəmi. Məmə nədir? Mamaca, mən mamaca. Gündüz danışma, bəlkə ölməyib deyən görəm. Buy, ay Şəmi. Buy, ay Şəmi. Deyir, əzinəm yollar var. Deyir, sərildim yollar var. Ay Şəmi, bundan sonra həsrət qalacam. Üstü tüklü qollarım var. Bəlkə ölmürüm. Bəlkə ölüm elə, bəlkə ölüm. Onda ağla. Deyir ki, ağla. Deyir, bu akşam ölürüm. Nə kimsə tutamaz, heç sədə tutamaz. Alo. Ay, Şəmi. Nə? Ukrayna. Şəmi Ukraynadadır. Dinləməcə. Buyur, Şəmi Ukraynadadır. Gələyik, Şəmi.